Gürgül rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler edilokatorundan izlənilən atmosfer proseslərinə əsasən 15 sentyabr saat 12 radələrində 250 kilometrlik radiuslu ərazidə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən, qərb ərazilərində zəif şimal-qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Gürgül rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.